Dəyərli və hörmətli YouTube izləyicilər, sizlər üçün Göyçayın maşın bazarında bəlkə də bazarın gözü olan Vaz 21011 markalı avtomobili çəkim göstərim. Bayaqdan bu maşına maraq çox böyükdür. Həqiqətən öz görünüşü ilə çox, yəni insanı özünə cəlb eləyir. Çox möhtəşəm bir maşındır. Və maşın sahibi ilə bir gün özüm müsahibə aldım. İndi yenə də videonun sonunda müsahibə alacağıq. Öz müsahibəsində mənə bildirdi ki, bu maşın həqiqətən zavoddur. Yəni, bayaq mənə qeyd elədi ki, ilk sahibi mən olmuşam. Yəni, məndən başqa bunun ikinci bir sahibi olmayıb. Göstərim sizlərə. Qapıya fikir verin. Qapı elə rahat örtülür ki, bəlkə də heç Pinamarkanın qapısı elə örtülmür. Baxırıq. Baxın, qapının örtülməyinə baxın. Görürsünüz? Çox rahat və səliqəli örtülür maşının qapısı. Və gəlmişik. Elə buradan açarı götürüb maşınımızın arxa yükünü çəkim göstərim. Aha. Baxın. Həqiqətən fikir verin. Bəh, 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 bəh. Tərtəmiz. Pastan çürükdən söhbət gedə bilməz. Baxırıq bura gördüyünüz kimi. Belə və bu maşının ya Allah, çəkim göstərim sizlərə. Baxın. Xatırlada təkərlər yenidir. Göstərim sizlərə. Və bu da salonu. Salon da çox möhtəşəmdir həqiqətən. Çox gözəldir. Baxın. Çox rahat və gözəl örtülür maşınımızın qapısı. Bu da maşınımızın mühərrik yeri. Akkumulyator yenidir. Gördüyünüz kimi. Çəkim göstərim. Belə vəziyyətdədir və maşın sahibinə bir qısa məlumat alaq sizdən. Salam əleyküm. Allah bədnəzərdən qorusun. Allah bazarın yetirsin. Day, bir qısa məlumat verək. İl nədir maşını? 1987-dir. Özbəkistandan özüm gətirmişəm. 6000 gedəndə mən almışam. Ondan burada da bir adam da olub. İkinci aha, adam da olub. Bir adam da olub. Həqiqətən maşında cızığı zad olub. İndi ona görə söküb kraskaladıb gətirmişəm. Kraskaladıb, yəni rənglənib belə. Bəli, amma hər yeri zavod. Hər yeri zavod. Day, maşınımızın qiyməti nədir? 8000. 8000 manata təklif olunur. Bəli. Real alıcı ilə də yəqin ki razı. Nömrəsi qeyd eləyək dayı. 050. Aha. 342 9957. Adınız? Hüseynov İlqar Nurəddin. Hüseynov İlqar bəy. Dayı, bəs bu maşına Göyçaydə baxmaq mümkündür da yəqin. Bəli, bəli. Barter var yoxsa nağd satışdır? Yox, nağd satışdır. Nağd satışdır. Bəli əzizlər, İlqar dayımız qeyd elədi. Özünə yəni yaxşı vəziyyətdə maşını alıb sürmək istəyən izləyicilərimiz. Baxın, bu maşın həqiqətən maşın sahibi qeyd elədi, yəni zavod istehsalıdır, düzdür, üzdən üzdə rəngləsə də, yəni hər bir detalı zavoddur və maşın sahibi deyir ki, maşınıma başım qədər cavab deyəm. Yəni, hər hansı bir problemi olarsa, qiymətdə endirim edəcəm. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında.